Xeyr, əziz kanal izleyiciləri, biz hal-hazırda Suraxanı rayon məhkəməsinin qarşısındayıq. 3 rayonda icra başçısı kimi çalışan 14 il Cəlilabad rayonu, 2 il isə Yasamal rayonu, hal-hazırda isə Suraxanı rayonunda başçı olan Əzizim Əziz vəzifəsi ondan da əziz olan Əziz Əzizovun şəhid bacısı ilə arasında baş verən qalmaqallı məhkəmə prosesini iştirak etdi. Qısa bir məlumat olaraq sizin nəzərinizə çatdırım ki, aprel ayında Əziz Əzizov şəhid bacısının söküldüyü ilə bağlı mediaya və mətbuata bu barədə videolar yayılmışdı. Qeyd edim ki, biz məhkəmə prosesi başlayan ilk gündən bu yana artıq 7-ci, bəlkə də 8-ci məhkəmə prosesidir ki, iştirak edirik, amma nədənsə bugünkü gündə hazırlıq iclası başladı və gələn dəfə yenə hər zaman kimi təxirə salındı ayın 25-i saat 15:00-a. Qeyd edim ki, içəridə çox gülməli hadisələr baş verir. Yəni gərək ancaq orada iştirak edəsiniz. Şəhid bacısı olmağına baxmayaraq, nə qədər ki prezident deyir, hər zaman şəhid ailələrinə qarşı diqqət göstərin, qayğı göstərin, amma nədənsə o diqqəti qayğını Suraxanı rayon icra başçısı şəhid bacısına göstərmir. Şəhid bacısının sənəti olduğu halda onun evini sökür, bu bəs etmirmiş kimi ondan rüşvət istəməsi ilə bağlı iddiaya görə şəhid bacısını məhkəməyə verir, 147 və 148-ci maddə hansı ki şəhər, böhtan və ictimai nüfuza xələl yetirmək maddələri ilə məhkəməyə verir. Məhkəmə prosesi artıq qeyd etdiyim kimi 7-ci dəfədir bəlkə də davam edir və hər dəfəsində qarşı tərəf gəlmir, nədənsə məhkəmə də qarşı tərəfə qarşı imtiyazlı şəkildə davranır. İndi görək gələn məhkəmə prosesində nələr baş verəcək. Ümid edirik ki, ədalətli qərar çıxar və bircə bunu istəyərdim ki, cənab prezidentin Əziz Əzizovun Suraxanı rayonunda öz qoçu dəstələri ilə buranı şəxsi biznes alanı kimi idarə etməyinə xəbəri olsun. Çünki mən əminəm ki, cənab prezidentin bundan xəbəri olsaydı, ilk işi Detaxanı Suraxanı rayonuna göndərmək olardı ki, bu cürə özbaşınalıq ilə icra başçısını həm işindən azad etsin, həm də ki ona layiqli bir cavab versin. Biz izlədiyinizə görə təşəkkürlər.